Torpaqlarımızın bütövlüyü uğrunda canından keçən şəhidlərimizdən biri də şəhid Qarayev Elmin Rafetoğludur. Qarayev Elmin Rafetoğlu 1999-cu ilin dekabrın 15-də Ağdamın Üçoğlan kəndində anadan olmuşdur. Əslən Ağdam rayonunun İsmayılbəyli kəndindəndir. 2006-cı ilin sentyabrında Ağdam rayonu Baharlı qəsəbəsində 1-ci sinifə daxil olmuşdur. 2017-ci ildə həmin məktəbin 11-ci sinifini bitirmişdir. Məktəb təhsilini başa vurduqdan sonra ailəyə kömək məqsədi ilə əmək fəaliyyəti ilə məşğul olmuşdur. O 2018-ci ilin yanvarında Ağdam rayonu səfərbərlik və hərbi xidmətə çağırılmışdır. Xidmətə Bakı şəhərində ən salih sülhməramlı hərbi hissədə başlamış, 6 ay Əfqanıstan Respublikasında sülhməramlı qüvvələrin tərkibində xidmət etmişdir. Xidmətini yenidən Bakıda ən salih hərbi hissədə davam etdirərək ordudan təxris olunaraq evə buraxılmışdır. Hərbi xidmətdən sonra vətənpərvərlik nümayiş etdirərək Azərbaycan ordusunda xidmət etmək məqsədi ilə Mingəçevirdə ən salih hərbi hissədə müddətdən artıq hərbi xidmət qulluqçusu tibb kursunu bitirmiş, sonra ən salih hərbi hissədə xidmətdə olmuşdur. 2020-ci ilin sentyabrında baş vermiş 2-ci Vətən müharibəsində Ağdam istiqamətində gedən döyüşdə tibb xidmətçisi kimi iştirak Ağdamın azad olunmasına görə Vətən müharibəsi iştirakçısı medalları ilə təltif olunmuşdur. 2-ci Vətən müharibəsi bitdikdən sonra o ən salih hərbi hissənin 4-cü taborunun tibb məntəqəsində xidmətini davam etdirdi. Elmin Qarayev 2021-ci ildə Kəlbəcər ərazisində keçirilən əməliyyatların iştirakçısı olmuşdur. 2023-cü ilin 19 sentyabrında baş verən antiterror əməliyyatında iştirak etmiş, xidməti vəzifəsini yerinə yetirən zaman Ağdərə istiqamətində qəhrəmancasına şəhid olmuşdur. Ailəli idi. Bir oğul övladı yadigar qalıb. Elmin Qarayev böyük izdihamla Ağdam rayonu Quzanlı qəsəbəsində Şəhidlər Xiyabanında dəfn olunub. Ölümündən sonra Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Qarayev Elmin Rafetoğlu Vətən uğrunda və 3-cü dərəcəli Vətənə xidmətə görə ordeni ilə təltif edilmişdir. Şəhidimiz Qarayev Elmin Rafetoğlunun ruhu qarşısında baş əyirik. Allah rəhmət eləsin. Hadi. Bomba çekilsene. El ele kardeşim. El ele. Bizimdi. Gel hele. Çek önce bura. Kardeşim.